Bugün dərsliyimizdə olan kompüter oyunlarını kim ixtira edib mətnindən? Tapşırıq 1-də cütlərlə işimiz var. Həmin işi həyata keçirmək üçün atırsız dəftərləri və yarışa başlayırıq. Yarışın qalibləri mükafatlandırılacaq. Qalib gələnlər əlini qaldırsın. Aha. İndi 2-2 çıxırıq löfiyə. Zeynəb ilə Musa gəlir. Sizdən kim idi? Rubabə, Gülçin. Gəlin. Musa Rubabə ilə, Zeynəb Gülçin ilə. Başlayın.